2014-cü ilin iyulunda İraqın Mosul şəhəri IŞİD terror təşkilatı tərəfindən işğal ediləndə, bəlkə də terroristlərin ən optimist üzü belə şəhərin bu qədər müddətdə onlarda qalacağına inanmırdı. Amma nə az nə çox 2 ildən çox 3 ildən az vaxt keçdi. Bəs necə oldu ki, eyni anda İraq dövləti, İraq dövlətinə dəstək verən beynəlxalq koalisiya ölkələri və İraq hakimiyyətinin Mosul əməliyyatında iştirakını heç istəmədiyi Türkiyə Mosul uğrunda döyüşmək fikrinə düşdülər. Bu ölkələrin Mosulda birləşən marağı nədir? Oktyabrın 17-sində 2 il 4 ay 7 günü işğaldan sonra Mosulun işi terror qruplaşmasından azad edilməsi üçün əməliyyat başladı. Hələ əməliyyat başlanmazdan əvvəl İraq hökuməti onun razılığı olmadan ölkə ərazisinə daxil olan hər hansı xarici hərbi qüvvəni işğalçı sayacağını bəyan etmişdi. Bu bəyanatda məhz Türkiyə nəzərdə tutulduğu aydın idi və bu da Ankaranın mənfi reaksiyasını doğurdu. Rəsmi Ankara bəyan etdi ki, İraqdakı terror təşkilatlarının fəaliyyətləri birbaşa Türkiyəyə təhdid etdiyi üçün ölkənin bu əməliyyatlara qatılma haqqı var. Türkiyənin ne Irak'ta ne de başka yerde bir toprak istemi yok. Bizim topraklarımız bize yeter ama biz terör istemiyoruz. Zira buradan gelen terör örgütleri Türkiye'yi vuruyor. Birleşmiş Ştatlar isə neytral mövqe tutduğunu göstərməyə çalışsa da görünən odur ki, daha çox Bağdadın yanında yer alır. Mosul məsələsində Birleşmiş Ştatlarla Türkiyə arasında fikir ayrılığının mövcudluğunu Prezident Recep Tayyip Erdoğan'ın son çıxışlarında işlətdiyi ifadələr de sübut edir. Ne diyorlar? Türkiye Mosul'a girmez. Ya nasıl girmeyeyim? 350 kilometre sınırım var benim. Ve bu sınırdan ben tehdit altındayım. Hiç ilgi alakası olmayanlar gelip giriyor. Neymiş? Bağdat onlara gel demiş. 14 sene önce, 15 sene önce Saddam gel mi dedi bunlara. Ama girdiler. Milyonu aşkın insan öldü. Ekspertlər bu qənaətdədir ki, Mosul əməliyyatının başlanması İraqda IŞİD-in mövcudluğuna son qoyulması ilə yanaşı ölkənin şimal ərazilərində yeni hərbi siyasi vəziyyətin yaranmasına səbəb olacaq. Rusiyada artıq İraqa girmək istəyir və bəyanat verdi ki, mən də Suriyada göstərdiyim gücü və Suriyada artıq Rusiya özü də IŞİD-ə qarşı ciddi mübarizə apardı və çox böyük uğurlara əl atıb. Koalisiya qoşuluram və Mosulun azad olunmasında əməliyyatlarımı, hərbi əməliyyatlarımı aparacağım. Mosul əməliyyatı yaxın şərqdə son illərdə açıq şəkildə özünü büruzə verən cəbhələşmənin yeni təzahürü hesab olunur. Doğrudur, hazırda bütün tərəflər formal da olsa vahid düşmənə IŞİD-ə qarşı savaşır. Ancaq aparılan təbliğatlar, informasiya mübarizəsi və hərbi hərəkətliliyi onu göstərir ki, burada müttəfiqlikdən daha çox mehriban düşmənçilik var. Bağdadı İran, Rusiya və qismən də Bəşər Əsəd hakimiyyəti müdafiə edir. Eyni zamanda Mosul əməliyyatına qatılan Bərzani peşməcələri və Birləşmiş Ştatlar, eləcə də Türkiyənin təlim keçdiyi sünni qüvvələri faktiki olaraq bir-birinə qarşı antagonist mövqedə dayanan qüvvələrdir. Artıq Ərəb mediası da indidən Mosul'a Şiə qüvvələrinin daxil olacağı təqdirdə sünni qətliamın olacağı haqqda xəbərlər paylaşmağa başlayıb. Buradakı PKK qüvvətləri ilə burada görülən Haçlı Şabi denilən kimsələr burada telaferde yaşayan Türkleri öldürecekler. Büyük bir katliam yaşanacak. İkinci husus, bu katliam bir Şii-Sünni savaşına sebebiyet verecek. Hazırda dünyanın böyük güclərinin əlinə əlverişli təlim meydanı düşüb. Sanki hər bir dövlət əlinin altında olan silahlı birləşmələrə burada təlim təcrübə keçir. Kimin nə bacarığı varsa Mosulda sınaqdan keçirmək istəyir. Biri xüsusi təyinatlarını, biri aviasiyasını, biri artilleriyasını, digəri antiterror taktikasını Mosulda sınamağa çalışır. Zərbə isə günahsız insanlara dəyir. Dağıntıların sayı hesabı yoxdur. 41-45-ci il müharibəsini mənə xatırladır. Hansı baxımdan? Artıq 45-ci ildə Böyük Vətən müharibəsi, 2-ci Dünya müharibəsinin qurtardığı elan olundu. O zaman Almaniya 4 dövlət tərəfindən bölündü. İraqın 3-4 ölkə tərəfindən bölünməsinə gətirib çıxardacaq. Təbii ki, o bölünmədə də onların hamısı öz iqtisadi maraqlarını güdəcək. Baş nazir Heydər Əl-Abadi İraqın qəlbin xeyir dua verdiyi baş nazirdir. Bu baxımdan ölkənin gələcəyini də qərb yönümlü siyasətin həll edəcəyi ehtimalı böyükdür. Başqa sözlə, İraqda problem elə həll edəcək ki, orada münaqişənin yenidən alovlanması üçün baza qalsın. Beləliklə, Mosulun azad edilməsi ilə iş başa çatmır. Bu, yeni İraqın qurulması üçün birinci mərhələ sayıla bilər. Görünən odur ki, son illərdə Yəmən və Suriyadan sonra bu dəfə də Mosul məhzəb üzərindən siyasət oyununun növbəti qurbanı olacaq. Mürvət Salikoğlu, Üsali Abbasova, xüsusi olaraq həyatda üçün.